masonların muzeyindəyik. Britaniyanın Birləşmiş Mason Lojasının muzeyidir və o, ictimaiyyət üçün açıq bir muzeydir. Gedir ki, hələ ümumiyyətlə masonluq varmı, yoxsa yoxdur. Amma İngiltərədə artıq masonlar 300 yaşı var və onlar artıq ictimaiyyət üçün. I'm an electrician. I'm a sergeant in the Army National Guard. My name is Nicholas Samponia and I am a Freemason. My name is Richard Draper and I'm a Scottish Rite Mason. I am Mike Enzi, United States Senator from Wyoming, and I am a Scottish Rite Freemason. Hi, I'm Brad Paisley and I am a Scottish Rite Mason. My name is Tom Wilkerson. I'm a Scottish Rite Mason and I'm the Chief Executive Officer of the U.S. Naval Institute. Ondan ibarətdir ki, onlar haqqında olan şayələrə son qoyulsun və cəmiyyət artıq onlar barədə məlumatı olsun. Ona görə də bu muzey, gördüyünüz bu böyük bir muzey, eksponatlarla dolu və görürsünüz ki, Leyli, Nigar da buradadır, İnci də buradadır. Onlar da masonluğun sirrini öyrənirlər. Bu artıq ictimaiyyət üçün açıq bir yerdir və insanlar gəlib burada masonluğun tarixi və digər məsələlərlə maraqlanırlar. Bizə də maraqlı olduğuna görə biz bu muzeyi muzeyə səfər etdik və onların eksponatlarını gördük. Thank you.
məsələsidir. Adi vətəndaşlar da gəlib bu zalda otura bilərlər. Burada məşhur masa.